Salam uşaqlar, və kanalımızın izləyiciləri. Bu gün mən sizə yenə dərsimizi təqdim edəcəm. Bugünkü bizim mövzumuz olacaq əsas üç səsliklər. Ümumiyyətlə gələn tanış olaq görək, üç səslik nəyə deyilir? Üç səsin bir səsdən bir tərsiyalarla birlikdə və ayrılıqda səslənməsinə üçsəsli deyilir. Məsəl üçün biz götürək do majoru. Do, re, mi, fa, sol, la, si, do. Do, si, la, sol, fa, mi, re, do. Do major gamasında gəlin birinci pillə tonikadan biz tonika üçsəsliyimizi qurmağa çalışaq. Biz ad dediyimiz kimi tərifə də qeyd etdik. Üçsəslik üç səs adından göründüyü kümü deməkdir. Gəlin tonik üçsəsi qamanın birinci pirləsindən qurulur. Birinci pirləsindən üç səsin bir səsdən biri, yəni re-ni qoyuruq, mi-ni götürürük. Fa-nı qoyuruq, hansı səsi soruşur götürürük. Deməli do, mi, sol. Deməli do, mi, sol bizim birinci əsas üçsəsliyimiz, tonik üçsəsliyimiz adlanır. Qammanın 1-ci pilləsindən qurulan üçsəsliyimiz bizim adlandı, tonika üçsəliyi. Tonika səsliyinə 1, 3, 5-ci pillələrimiz daxil oldu. İndi isə gəlin biz ikinci əsas üçsəsliyimizi subdominant, yəni qammanın 4-cü pilləsindən qurulan ikinci əsas üçsəsliyimizi subdominant. 4-cü pilləmiz biz keçən dərsdə qeyd etmişdik ki, qammanın 4-cü pilləsi adlanır subdominant. Gəlin də 4-cü pillədən subdominant əsəsliğimizi qurmağa çalışaq. Elə də bayğı olduğu kimi bir pilləni qoyuruq və növbət ipirlərinə götürürük. Yenə də C-ni qoyub tonu götürürük. Deməli, fa, la, do. Subdominant üz səsliyimizə, deməli, 4-cü, 6-cı və pirlə. 5-ci pirlərərimiz daxil oldu. Gəlin baxaq. Fa, la, do oldu subdominantda 3 səsliyi, yəni ikinci əsas səsləyimiz, subdominantda 3 səsimiz oldu. Qammanın 4-cü pilləsinə qurulan 3 səslik. İndi isə gəlin baxaq 3-cü əsas 3 səsliyimizə. Yəni qammanın 5-ci pilləsindən qurulan 3 səsliyə. Demişdik, birinci pillə tonik oldu, gəlin təkrarlayaq. 2-ci pillə 2-ci rəssəsin əsas 3 səslik. Qammanın 4-cü pilləsindən subdominantadan quruldu, pilləsindən quruldu. 3-cü əsas səsliyimiz isə bizim qurulur qalmanın 5-ci pilləsinə, yəni sol pilləsindən. Sordandan yərin qurmağa çalışıx, ləanı qoyuruq, yenə də sini götürürük, dounu qoyuruq, nəyi götürürük? R-yə götürürük. Sol, si, re. Sol, si, re. Bu da bizim oldu, tämminad üç səsliyimiz. Tämminad üç səsini isə 5-ci, 7-ci və 2-ci pillələrimiz aid oldu. Gəlin bir də qeyd edək. Qamanın birinci piləsi ilə tonik kössəsini qurduq. Do, mi, sol bu bizim birinci əsas üç səsliyimiz. İkinci əsas üç səsliyimiz sol, fa, la, do. Üçüncü əsas üç səsliyimizə dominanta üç səsliyimiz sol, si, re. Qamanın 5-ci piləsi ilə qurulan beminanta üç səsliyimiz oldu. Üç əsas üç səsli 1 4 5 ə tərifindən göründüyü kimi qammanın 1 4 5-ci, yəni tonika, subdominant və dominant pərsəsindən qurulan üçsəsliklər, əsas üçsəsliklər adlanır. Bir də təkrar edək, qammanın 1-ci, 4-cü və 5-ci pərsəsindən qurulan üçsəsliklər, yəni tonika, subdominant və dominant da pərsəsindən qurulan üçsəsliklər Əsas üç səsliklər adlanır. Diqqətə görə təşəkkür edirəm. Növbəti dərslərimizdə görüşərik.